Avstraliyanın Victoria ştatında isə meşə yanğınlarının miqyası genişlənir. Təbii fəlakətlə əlaqədar onlarla ucqar şəhər və qəsəbədə sakinlərin təxliyəsinə göstəriş verilib. Yaşıllıq sahəsi ilə yanaşı evləri və tikililəri külə döndərən, malqaranı tələf edən yanğınla mübarizəyə mindən çox canlı qüvvə, 50-yə də təyyarə və helikopterlər cəlb olunub. Güclü külək fəlakət zonasında yanğın söndürmə işlərini çətinləşdirir. Nəzarətdən çıxan alov sürətlə yaşayış məntəqələrinə yaxınlaşır. Sakinlərə bölgəni tərk etmək mümkün olmadığı halda qapalı yerlərdə qalmaq tövsiyə olunur.